Xüsusi karantin rejiminin tətbiqi zamanı icazə alınması üçün 8103 nömrəsinə gələn SMS-in vaxtını dəyişdirməklə xüsusi proqram vasitəsilə saxtakarlıq edən Sumqayıt şəhər sakini Nail Yaqubov saxlanılıb. Araşdırma zamanı müəyyən edilib ki, o aprel ayının 5-də özünə məxsus mobil nömrədən ərzaq almaq üçün 8103 xidmətinə SMS göndərib. Həmin SMS-in cavabı olaraq Nail Yaqubova saat 11:30-dan 15:30-adək yaşayış yerini tərk etməyə icazə verilib. Axşam saatlarında o həmin SMS-in saatını proqram vasitəsilə dəyişərək xüsusi karantin qaydalarının tələblərini pozaraq yenidən küçəyə çıxıb. Həmçinin Nail Yaqubov tarixini dəyişdiyi SMS-in şəklini sosial şəbəkələrdə və WhatsApp qruplarında yayaraq tanışlarını da eyni üsulla xüsusi karantin rejimi qaydalarını pozmağa çağırıb. Axşam da məhliyə çıxmaq istedim. Həmin SMS-in kodunu mən dəyişmişəm, onu WhatsApp qrupundakı uşaqlara atmışam. Etdiyi qanunsuz əmələ görə Nail Yaqubov Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 211-ci epidemiya lehinə rejimin, sanitariya, gigiyena və karantin rejimlərinin pozulması maddəsi ilə təqsili bilinərək inzibati qaydada məhkəmənin qərarı ilə 25 sutka həbs edilib.